Samire, necə getdin, necə gəldin? Biraz danış bizə bu səfərin haqqında. Dediyim kimi, nəhayət ki, 7 ildən sonra artıq seçildim. 6-cı il artıq hər kəs bilirdi ki, korona, pandemiya və heç bir yarışlar, layihələr keçirilmədi. Və 7-ci il səfər elədi Rotterdam'a. Çox həyəcanlıydı, çox maraqlıydı. Yəni, danışılandan səvayı da mənə çox maraqlı gəldi. Və hətta indi düşünəndə deyirəm ki, indi belə alındı da yer məsələsi, nəticə belə alındı. Amma istəyərəm mən yenə də gedim və artıq daha fərqli və daha başqa Samirəni də tamaşaçılara göstərim. Əsası nə? Əsası mənim üçün odur ki, tamaşaçı sevgisi qazandım. Və dediyiniz kimi, tək Azərbaycanda deyil, digər Avropa ölkələrində, istər Türkiyədə, istər Almaniyada, Norveçdə, İsraildə və ümumiyyətcə demək olar ki, iştirak edən ölkələrin bir çoxsunda həm mahnımız çox sevilir, dinlənilir. Və artıq Azərbaycan deyəndə əfəndi yada düşür, əfəndi deyəndə Azərbaycan yada düşür və artıq bu qürur verici hissdir ki, mən ölkəmi 2 il ardı-ardıcılığı ilə təmsil edirdim. Mənim öhdəliyimə düşəni maksimum şəkildə eləməyə çalışdım və elədim düşünürəm. İstər ifamda, istər rəqsimdə, istər özümü orada təqdim etməyimdə və ümumiyyətcə ölkəmi təmsil eləməyimdə məncə, mən 100%-dir hər şeyi bacardım eləməyi. Amma artıq da yer məsələsi, bunu artıq bıraxıram yəqin ki. Bu o qədər də önəmli deyil, əzizim Samirə. Çünki səndən öncə, hələ mən deyim, bir 30 il, 20 il bundan öncə Avroviziya tarixinə baxsaq, bugün Türkiyənin eyni zamanda qonşu ölkələrin ən böyük ulduzları orada çıxış ediblər. Arda Pekan, Selin Dion, Alla Pugaçova, Nilufer və başqa. Lara Fabian Sisak. Bəli, yəni onlar da müəyyən yerlərə gəlib çıxıblar. Bu o demək deyil ki, zəifdir və yaxud da ki, bilmirəm, bundan utanmaq lazımdır, çəkinmək lazımdır. Xeyr, burada Azərbaycanı təmsil edirsən və uğurlu çıxış edir.